Ər vaxtınız xeyir. Bu dəfəki sualımız ixti məsələsidir. Mən məsləhət bilərdim ki, özünü yoxlamaq isteyenlər videonu saxlayıb, məsələn, özü həll edib cavablarını kommentlərdə qeyd eləsinlər. Cavabları da kommentlərdə mütləq qeyd eləyin, həm də bizə dəstək olmuş olarsuz. Yəni kanalımızda aktivlik yaranar. Ondan sonra video izahının ardına baxaraq düz və ya səhv həll etdiyinizə əmin ola bilərsiniz. Video izahını da ardına mütləq baxın, çünki bu məsələnin həllini iki üsulla göstərəcək. 1. kəsrlərlə həllini, 2-ci həll edətən həllini. Başlayaq birinci kəsr ilə həllinə, amma birinci ilə eləməyəcəyik, məsələni rahat oxumalıyıq. Deyir ki, Murad bir işi tək işlədikdə 8 saata, Fidan isə eyni işi tək işlədikdə 16 saata bitirir. İkisi birlikdə bu işin 8/3 hissəsini neçə saata bitirərlər? Məsələni rahat oxudum. Başlayıram birinci kəsr ilə həllinə. Kəsr ilə həlldə biz öyrənmişdik ki, əgər Murad bir işi tək işlədikdə tam işi 8 saata bitirirsə, tam işi Onda 1 saatı işin 1/8 hissəsini bitirər. Düzdürmü? Fidan da eyni işdə işte işləyəndə 16 saatda bitirirsə, onda 1 saatı işin 1/16 hissəsini bitirər. Əla. Onda soyudu ki, x-i birlikdə. Deyirəm x-i bir yerdə işləsə, 1 saat tamam olanda, saata, ki, 1 saata Murad deyək ki, mən işin 1/8-ini gördüm, 1 saat tamam. Fidan ki Fidan deyək ki, mən 1/16-nı gördüm. Amma x-i bir yerdə işlədirsə, deyirəm ayrı-ayrını öchdüyünüzsüz, işlərinizi toplun görüm. X-i 1 yerdə nə qədər işlədi, görmüsüz. 8'de 1 ile de 16'da 1'i toplayan da cevabı olacak 16'da 3. Yani ikisi bir yerde 1 saate işin 16'ı 3 sesini gördüler. Ondan sonra galiba bir tane tenasür bulup soğanın cevabını takmak. Çünkü ben ne taptım? Taptım ki işin 16'da 3 hissesini bunlar 1 saate görürler. Düzdü mü? Bize de ki 8'de 3 hissesini saata bitirirler. Onda yazıram tenasürden yani 16'da 3'ün altında 8'de 3'ü yazıram. Onda 8'de 3 hisse işi Neçə saatda bitirərlər? Bilmədiyimə də x yazım. Tənasiyə hazır qalıb onu həllləmə. Necə edirdik? Çarpaz formada vururduq. 16 * 3x-ə vurulur olur. 16 * 3x bərabər olmalıdır neçəyə? 803 * 1-ə, həll eləyir 8/3. Yəni 16 * 3x bərabər olmalıdır 803-ə. Burda görs vurma əməli var. Vurğu tapmaq üçün, yəni x-ı tapmaq üçün nə edəməliyəm? fasili digər vurğu, yəni cavabı digər vurğuya bölməliyəm. 803-ü bölməliyəm 163-ə. Bölmə zaman adına endiririk tərsinə çevirib vururuq. İkinci həddi çevirdik tərsinə, yəni 163-ü 3-lə 16, -də -də 16 -də kimi yazıram və bir-birinə vururam. Bu zaman da cavab nə olacaq? 3-nə 3 keçsə işin dalıza. 8-i 8-ə böləndə burada 1, 16-da 8-ə böləndə burada 2 qaldı. Yəni cavabımız olacaq 2. Göstəran. Deməli, x-i birlikdə bu işin 8-də 3 səsinə 2 saatda bitirərlər. Cavab oldu A bəndi. Yaxşı. Kimlər isə kəsrlərdən qorxursa, ki, qorxmaq lazım deyil, mütləq şəkildə öyrənmək lazımdır. <coughs> bir dəqiq bunu hamısını istəyim burdan. Hə. E, başqa üsul axtarırsa, xəyali ədədlərlə də rahat şəkildə istifadə edə bilərsiz. Bu zaman daha e, dəqiq başa düşürsüz. Baxın, xəyali ədədlə necə həll edəcəyik? Baxırıq ki, məsələdə nə iş gördüklərini bilmirik. Nə iş görürlər? Prosi bir dənə iş görürlər də. Neçə iş gördüklərini bilmirik, neçə də nə iş gördüklərini də bilmirik. Yəni neçədən nə istehsal edə bilmirik. Heç axırda bizdən onu da soruşmur. Deməli biz bura xəyal etdət qoya bilərik. Xəyal etdət qoysaq məsələmiz daha da asanlaşacaq. Gəlin, e, məsələn, mən deyirəm ki, güya bunlar ayaqqabı tikirlər. Demir bir dənə işi tək e, işlədikdə bitirir 8 saatda. Deyirəm ki, ayaqqabı tikirlər. Bu ayaqqabıların sayını da elə ədəd götürək ki, nə ədəd isə götürə bilərik. Bax, məsələn cavab həmişə düz çıxacaq. Amma elə ədəd götürək ki, işimiz rahat olsun. Həm 8-ə, həm də 16-ya rahat bölünsün həm 8-ə, həm 16-ya bölən ədəd hələ 16-nın özüdür. 16, 32, 48 kimdə istidir götürə bilər, amma hələ 16-nın özünü götürəcəyəm. 16-nın özünü götürdüm. Deyirəm ki, mənim tam işim 16 ayaqqabdır. Yəni 16 ayaqqabını tikəndə tam iş bitir. Və bunu uyğun idməsəyə baxanda görəniz rahat olacaq. Murad bir işi tək işlədikdə bir 8 saatda işi bitirirdi. Düzdür? 8 saatda. Yəni 8 saatda artıq mənim işim 16 ayaqqabı demişəm və tam işim 16 ayaqqabdır. Deməli bu 8 saatda 16 ayaqqabını tikirsə Onda 1 saat neçə ayaqqabı tikir? 16-nı böləcəm 8-ə, cavab olur 2. Yəni Murad 1 saatda 2 ayaqqabı tikir ki, 8 saatda 8 x 2 16 dən ayaqqabı, yəni tam işi bitirir. Dirəm əla. Deyilir ki, Fidan isə eyni işdə 16 saatda bitirir. Deməli Fidan da eyni işi görür, yəni ki 16 ayaqqabını tikir və bu 16 ayaqqabını 16 saatda tikir. Onda 1 saatda neçə ayaqqabı tikir? 16 ayaqqabını 16 saatda tikirsə 16-nı bölürəm 16-ya tapıram ki, 1 saatda 1 ayaqqabı tikir. Əla. Bu x-i birlikdə deyəndə deyirəm yaxşı düz 200 bir yerdə işləsə işte. söz. 1 saat tam onda Murat deyir ki mən 2 ayaqqabı tikdim, Fidan deyir ki mən də 1 ayaqqabı tikdim. Mən yenə də deyəsəm de ki x 200 bir yerdə nə qədər tikmişiz? Artıq 200 bir yerdə işləyirsiz. Ayır-ayır işləmirsiniz. 2 bu 1 bu 2-nə 1i toplayıram cavab olur 3 ayaqqabı. Bu nədir? Yəni hər bir saatda bunlar x-i bir yerdə işləsə işte 3 ayaqqabı tikirlər. İndi sual budur ki işin 8/3 hissəsini nə saata bitirərlər? Mən də işimi 16 ayaqqabı deməmişəm. 16 ayaqqabının 8/3 hissəsini deməyidi. İqtisad nöqtəmə bir sual gəlmişdi. Səhv etməmişəm. Məxrəcə bölüb surətlə vururuq. Yəni 16-nı 8-ə bölüb 3-ə vurmaq lazımdır. 16-nı 8-ə böləndə 2, 2-ni də 3-ə vuranda 6. Yəni dolayısıyla bu məndən soruşmaq istəyir ki, onlar 1x-i bir yerdə 6 ayaqqabının neçə saatda bitirərlər? Mənə tapmışam ki, bunlar 1 saatda 3 ayaqqabı tikirlər. 1 saatda 3 ayaqqabı tikirlərsə, 6-nın içində necə 3 vazi, çünki 6 ayaqqabını dinəcə saatda bitirərlər də. 6 əhəq qabının içində 3 varsa, hər 3 əhəq qabnı axı 1 saatda bitirirlər. Deməli o qədər saatda bitirərlər. Yəni 6-nı bölməliyəm 3-ə. 6-nı böləm 3-ə. Daha bu tapıram 2 saat. Deməli yenə də eyni cavaba gəldim. Yenə də A bəndi. Ümid edirəm ki, hər iki üsulu başa düşdünüz. Diqqətinizə görə çox sağ olun. Sağ olun.